Təbii ki, bu qınanılan bir hadisədir. Elə Ermənistanın özündə də iki qrup var. Aytən xanım, burada həm mövcud vəziyyətə, situasiyaya mənfi rəy verənlər var və müsbət qiymətləndirənlər var. Təbii ki, bu onsuz da Ermənistan daxilində müxtəlif qruplaşmanın olduğundan, daxili qarşı durmanın artıq müəyyən kəskinləşməsindən xəbər verir. Ancaq maraqlı bir məqam ondan ibarətdir ki, buraxılan şəxs mətbuata açıqlama ilə çıxış edib və həmin açıqlamada çox maraqlı bir məqama toxunub ki, yəni etdiyi əməldən peşman deyil və bunu nümayişkaranə şəkildə, məqsədli şəkildə edib. Belə bir bəyanatı səsləndirən bir şəxsin cəzasız qalıb buraxılması, xüsusən də Paşinyanın iştirak etdiyi bir tədbirdə Paşinyanın heç bir reaksiya verməməsi nə dərəcədə doğrudur? Daha evvel de qeyd etdim. Paşinyanın rəsmi olarak həmin tədbirin açılış mərasimində iştirak etməsi, çıxışın verilməsi və bu çıxışından bir az öncə bayrağımızın yandırılması ilə bağlı bu təxribat addımının atılması və heç bir münasibət bildirməməsi sizin də qeyd etdiyiniz kimi onu göstərir ki, əslində dövlət bu addımı dəstəkləyir. Məlumatlı olub olmaması ilə bağlı biz dəqiq informasiya deyə bilmərik, amma onun sərbəst buraxılması, verdiyi bəyanat, əhalinin onu qəhrəmanlaşdırmaq cəhdləri və xüsusən də qayıdarkən onu qarşılayanlar içərisində hətta parlamentin nümayəndələri də var idi. Bəli, bu onu göstərir ki, əslində yenə də qeyd edirəm, dövlət siyasətində irqçilik artıq rəsmi xəttə çevrilib. Azərbaycan əleyhinə çıxışlar artıq rəsmi olaraq dövlət tərəfindən dəstəklənən bir siyasi kursa çevrilib. Ona görə də bunları nəzərə alaraq düzdür, idman oyunları heç vaxt siyasətdən kənar dəyərləndirilməyib. Hər zaman siyasi platformada maraqların da müəyyən mənada nüfuz etdiyi və təmsil olunduğu bir platformaya çevrilib. Amma hər bir halda idman yarışlarında insan hüquqları və demokratik dəyərlər ön planda olduğu üçün hər zaman çalışılıb ki, müvafiq komitələr dövlətlərə qarşı ayrı-seçkilik tətbiq etməsinlər və bərabərlik prinsipi qorunsun. Bunu nəzərə alaraq bugün Azərbaycana qarşı atılan addımlar sabah heç bir dövlətə qarşı atılmayacaq deyə bir zəmanət yoxdur. Ona görə Ermənistan kimi belə irqi ayrı-seçkiliyi təbliğ edən bir dövlətin belə bir platformada təmsil olmasına ümumiyyətlə icazə verilməməlidir. Və xüsusilə onda nəzərə almaq lazımdır ki, siyasi hakimiyyət bunu dəstəkləyir. Siyasi hakimiyyətdən hər hansısa bir sərt reaksiya nümayiş olunsaydı, hər hansısa bir formada həmin şəxslərə bağlı, heç olmasa bir neçə gün onun azadlıqdan təcrid olunması ilə bağlı bəyanat verilsəydi və belə demonstrativ şəkildə bəyanatı səsləndirilməsəydi, biz müəyyən mənada xoş niyyət addımının atıldığını düşünə bilərdik. Onu da nəzərə alaq ki, bizim idmançılarımız hələ də oradadır. Onların kütləvi informasiya vasitələri ilə əlaqələri yoxdur. Sizin də qeyd etdiyiniz kimi biz əminik ki, onlar təhlükəsiz şəkildə təxliyə olunacaqlar. Çünki onların təhlükəsizliyinə hər şeydən əvvəl Azərbaycan dövləti zəmanət verir və heç bir dövlət və eyni zamanda Ermənistan onların təhlükəsizliyini hədə altına ala biləcək addım ata bilməz. Bu riskə gedə bilməz. Sadəcə olaraq Azərbaycan cəmiyyətində müəyyən narazılıq və narahatlıq yaratmağa çalışırlar ki, Ermənistan əleyhinə çıxışlar təşviq etsinlər və bu da Azərbaycanda nifrət zəminində çıxışların olduğu ilə bağlı onlar üçün əsas versin. Biz təmkinli mövqeyimizi qoruyuruq. Təbii ki, dövlət atributlarımızla bağlı olan təxribat hər zaman pislənilir, qınanılır və heç bir halda bununla bağlı sükut mövqeyi nümayiş olunmayacaq. Müvafiq dövlət qurumlarının bəyanatları da bunu aydın şəkildə nümayiş etdirir. Amma biz Ermənistanla eyni dövlət deyilik. Ermənistan nə qədər də Azərbaycanın keçdiyi yolu imitasiya etməyə çalışsa, biz tarixə nəzər yetirsək 2015-ci il Avropa oyunlarında cənab prezidentin erməni əsilli bir idmançı onun səhnəyə çıxması və medalın təqdim olunması mərasimində Azərbaycanlıların haqlı olaraq olan reaksiyasını sakitləşdirmək üçün bir jesti yetərli idi. Çünki biz eyni jest Paşinyan tərəfindən də olunmalıydı. Eyni jest əgər olduğu halda biz yenə də qeyd edirəm, xoş niyyət addımının olduğunu görə bilərdik. Amma yoxdur. Baxmayaraq ki, həmin dövrdə bizim ərazilərimiz işğal altındaydı. Buna baxmayaraq Azərbaycan dövlətinin rəhbəri xoş niyyət addımını atdı və sülh yolunu hər zaman bizim üçün prioritet olduğunu bütün dünyaya nümayiş etdirdi. Ermənistan bir daha sübut etdi ki, onlar nə qlobal tədbirlərə ev sahibliyi etmək iqtidarındadırlar, nə də bugün sülhə hazır deyirlər.